İyun ayının 10'unda ürəyi Azərbaycanla dolu olan işıqlı insanı, əsil Allah adamını itirdik. Aleksandr Şeyn Azərbaycana gələndə Azərbaycan ona öz qucağını açmışdı. Onu öz oğlu kimi qəbul etmişdi. Bütün Qafqazın şeyhi Hacı Allahşükür Paşazadə Aleksandr Şeynin Azərbaycana gəldiyi ilk günləri belə xatırlayır. Onun əməli ilə deyə bilərəm dedikləri həmişə üst-üstə düşürdü. Xüsusən onun demək olar ki 30 ildən yuxarı Azərbaycana gəlməsi və Azərbaycan vətəndaşlığını qəbul eləməsi və Azərbaycanlılarla birlikdə yaşaması bir Azərbaycanlı kimi özü üçün fəxr hesab edirdi onu. Harda olursa olsun, istərsə Azərbaycanda, istərsə Azərbaycandan başqa yerlərdə, vətəndən uzaqda, konferanslarda mı, görüşlərdə mi, hətta xristiyan dinə aid olan kilsələrdə bu həmişə özünün Azərbaycanlı olması ilə fəxr edərdi. O, tolerant insan idi. O, Heydər Əliyev canavlarına Allah rəhmət eləsin, böyük önəm verərdi. Onun dediklərini həmişə yadda saxlayardı. Aleksandr Şeyn Azərbaycanda mövcud olan dini konfesiyalar arasında mənəvi bağ rolunu oynayırdı. Onun xeyirxah, parlaq əməlləri bir dini qurumun, bir toplumun hüdudlarını aşaraq daha geniş müstəvinə əhatə edirdi. Vladika Aleksandr, po mojem opitu, bil verujušim čelavekam, dobrosovestnim čelavekam, katori jesli smok... Aleksandr ata Allaha inanan adamıydı. Vicdanlı əməllərə sahib insanıydı. Dostluq etdiyi insanlara imkanlar daxilində kömək etməyə çalışırdı. Rus pravoslav kilsəsinin rəhbəri kimi o, multikulturalizmə hədsiz bağlı insanıydı. O, təkcə hakimiyyət dairələri ilə yox, Azərbaycanda fəaliyyət göstərən müxtəlif konfesiyaların ayrı-ayrı nümayəndələri ilə yaxşı münasibətlər saxlayırdı. Bir sıra səfərlərdə, tədbirlərdə biz müxtəlif mövzuları müzakirə etməyə imkan tapırdıq. Konfesiya siz Azərbaycanı. İ tak na mnogih payestkah ili meropriyatiyah mi smogli obsuzdat raznye temy. Aleksandr Şeyn birinci növbədə Azərbaycanı sevirdi. Uzun illər ki Azərbaycandaydı. Azərbaycan xalqını sevirdi. Bugünkü Azərbaycanın tolerantlıq təntənəsi, mümbit multikulturalizmi məhz birinci növbədə Şeyx Həzrətlərinin, Aleksandr Şeynin ümumiyyətlə Azərbaycanda fəaliyyət göstərən bütün icmaların birgə səyidir. Aleksandr Şeyn hələ 90-cı illərin əvvəllərindən Azərbaycanda baş verən o təlatümlər zamanı Şeyx Həzrətləri ilə birgə Azərbaycan xalqının bu bəlalardan qurtuluşuna öz səyini, öz bilik və bacarığını vermişdir. Aleksandr ata uzun müddət ağır xəstəlikdən əziyyət çəkirdi. Amma bu xəstəliyin ona verdiyi əziyyətləri heç vaxt biruzə vermirdi. Gələcəyə ümidlə baxırdı. Ruhun şad olsun, böyük insan.